Bismillahirrahmanirrahim. Salam, əziz və dəyərli tələbələr. Hamınızı xoş gördük. Bizim bugünkü mövzumuz yenə də xristianlıq haqqındadır və bu dərsimizdə biz sizinlə inşallah Məsihi məzhəbləri və firqələrinin yaranma səbəbləri, katolik, ortodoks və protestant məzhəbləri və protestant firqələri haqqında olacaqdır ki, biz də bu vaxt ərzində inşallah bu barədə sizlərə məlumat verməyə çalışacağıq. Digər dinlər kimi Məsihlik də əqidə prinsipləri, nəzəri məsələlər barəsində olan çıxarışlar, təhlillər və dəyişikliklər nəticəsində müxtəlif firqə və məzhəblərə bölünmüşlər. Heç bir din və məktəb bu din qədər firqələrə, məzhəblərə bölünməmişdir. Dini qayda qanunlar, əqidə və ixtilaflardan əlavə dil, qəbilə, tayfa amilləri, coğrafi və siyasi xüsusiyyətlər də məhz bu prosesin dərinləşməsində əsas səbəblərdən olmuşdur. Bu cərəyanlar arasında üç məzhəb, yəni ortodoks, katolik və protestant məzhəbləri digərləri ilə müqayisədə daha artıq əhəmiyyət kəsb etməkdədir. Onlar əsas etibarilə tarixi və coğrafi cəhətdən geniş yayılma, ardıcılarının çoxluğu, Məsihiyyət aləmində dini, ictimai və tarixi təsir baxımından xüsusi əhəmiyyət kəsb edirlər. Məsihiyyət aləmi 3 dəfə və 3 müxtəlif amilin nəticəsində bir neçə böyük məzhəbə bölünmüşdür. Bunların birincisi təbii ki, 5-ci əsrdə Xalkedon Şurasının bəyannaməsi və daha doğrusu Xalkedon Şurasının bəyannaməsini yayılmasından sonra Şərqi Mediteran Yunan dilli kilsələri Şərqdə olan digər Məsihi kilsələri ilə əlaqələrini kəsib onlardan ayrıldılar. Misirin İskəndəriyyə şəhərində mərkəzləşmiş kilsələrin bu qrupu belə bir əqidəni yaymağa başladılar ki, Həzrəti İsa əleyhissalam ilk mərhələdən sonra yalnız bir kamil və ilahi fitrətə malik olmuşdur. Bir-birindən ayrılan iki təbiət və iki fitrət isə düzgün deyildir. Buna görə də onlar Xalkedon bəyannaməsini qəbul edən digər kilsələrdən ayrıldılar. Bu qrup Qibti Məsihiləri adı ilə daha çox tanınmağa başladılar. Misirdə bir çox Məsihi rahiblərinin sövmiyyələri yerləşdiyinə görə Qibti Məsihiləri üçün çox münasib bir şərait yarandı ki, bu yolla onlar öz nəzəri fikirlərini yaymağa başladılar. Amma tədricən öz ardıcılarını itirdilər və hal-hazırda Misirdə azlıq təşkil edən bu bir qrup kimi yaşamağa davam etməkdədirlər. İkinci amil isə təbii ki, 11-ci əsrdə bir sıra ixtilaflar, o cümlədən dil, düşüncə, əməl, yəni adət-ənənələr, beləcə də Bizans imperiyası ilə Roma imperiyasının qarşı durmasından yaranan siyasi ixtilaflar nəticəsində Məsihi dünyası iki böyük dəstəyə bölündü. Fələstinin şərqində yerləşən kilsələr, Bizans, yaxud Yunan kilsələri adı ilə tanınan şərqi ortodoks məzhəbinə, qərb kilsələri isə Latın kilsələri adlanaraq, sonradan katolik məzhəbinə çevrildilər. Bu iki məzhəbin əsas ixtilaf amilləri dil məsələsindən ibarət idi ki, bu da nəzər və görüşlərin fərqli olması ilə nəticələndi. Bizans kilsələri Yunan dilini, qərb kilsələri isə Latın dilini seçdilər. Şərq və qərb kilsələri arasında ixtilafın yaranmasına səbəb olan digər əqidəvi ixtilaf bu iki məktəbin Həzrəti İsa'nın ilahiləşdirilməsi barəsində olan fəlsəfi idrakdan ibarət idi. Şərqi Məsihilər əsas nəzərlərini Həzrəti İsa'nın hülul və təcəssüdünə yetirirdilər. Yəni, Allahın İsa'nın cismində yerləşməsi və hülul etməsi və onu, yəni hülul və təcəssüdü və şəriyyətin kamal mərtəbəsinə çatdırılması və Allahın zatı barəsində təfəkkür etməyin vasitəsi hesab edirdilər. Onların fikrincə, insan ilahi və müqəddəs bir mərtəbəyə çatmaq üçün səy göstərməlidir. Amma qərb məsihləri bu yönə təşkil edirdilər ki, Həzrəti İsa'nın axan qanı insanların günahlarının kəffarəsidir. Yəni, günahkar insan yalnız o Həzrətin ölümü ilə islah olunub, qurtuluşa çata bilər. Üçüncü amil isə, məzhəblərə parçalanmanın üçüncü amili, əsas amili, yəni 16-cı əsrdə meydana gələn dini islahatlardan ibarət idi. Bu barədə
tarixi mənbələrdə də kifayət qədər məlumatlar var. Bu hərəkat kilsənin qərb məsihi cəmiyyətlərinə hakim olmasına etiraz sayılırdı və qərb cəmiyyətlərinin geriyə qalması və süqutu uğraması birbaşa dinin və dini hakimiyyətin üzərinə yıxılırdı. Bu da dinə qarşı çox kəskin etiraz və tənqidlər dalğasının yaranmasına səbəb olmuşdur. Bu zaman məsihi alimlərindən bir qrupu dini təfəkkürün dirsədilməsi və dini əqidələrin qəbul olunması bir vəziyyətə salınması üçün məsihi təlimlərinə yenidən baxış etmək fikrinə düşürdülər. Belə bir əqidəni yaymağa başladılar ki, Məsihiyyətin tənəzzülə uğramasının əsas səbəbi Məsihi keşişlərinin Həzrəti İsa'nın təlimlərində etdiyi təhriflərdir və əgər bu təhriflər Məsihi dinindən kənarlaşdırılsa, bu təlimlər cəmaat üçün dərk olunası qəbul olunası bir şəkilə düşəcəkdir. Bu qruplar inanırdılar ki, Məsihi dininə edilən bütün tənqid və etirazlar həqiqətdə Məsihi dinini öhdəsinə alan keşişlərin əməllərinin nəticəsindən ibarətdir. Məsihi alimlərindən bu qrupu protestanizm adı ilə məşhurlaşan belə bir hərəkət başladılar. Protestanizm qərb dünyasında Məsihi hakimiyyəti, yəni katolizm qarşısında yaranan bir hərəkət kimi formalaşdığından onun əqidələri də katolik əqidələri ilə qarşı-qarşıya durdu. Avropa kilsələrindən bir qrupunun protestanizm hərəkatına qoşulması ilə bundan öncə hamılıqla katolik olan qərb kilsələri iki hissəyə ayrıldılar. Ümumiyyətlə, bu protestant hərəkatı orta əsr Avropasında, istər Fransada, istər İsveçrədə, istər İngiltərədə, istər Almaniyada və digər Avropa ölkələrində, Niderlandın özündə geniş hərəkata çevrilmiş və bunun müqabilində hətta dindarlarla digər insanlar arasında qarşıdurma belə yaranmışdı. Xristianlığın əsas məzhəblərindən biri məhz katolik məzhəbidir. Bu firqa olduqca qədimdir və onun yaranma tarixi həvarilərin zamanına, yəni təxminən 2000 il öncəyə gedib çıxır. Katoliklərin bir rəhbəri var və həmən şəxs Papa və yaxud da Pope, yəni ata adlandırılır. Katolik sözü lüqətdə hər tərəfli mənasındadır. Katoliklər öz kilsələrini bütün kilsələrin əsası və bünövrəsi hesab etdiklərinə, yalnız onların kilsələrinin Həzrəti İsa'nın dininin həqiqi nümayəndəsi olduğuna və İsa'nın surətinin məhz kilsəsi olduğuna inandıqlarına görə özlərinə belə bir ad seçmişlər. Katolik kilsələrinə Petrosiya kilsələri də deyilir. Onların inancına görə bu kilsələrin əsasını Həzrəti İsa əleyhissalamın həvarilərindən olan Petros qoymuşdur. Katolik kilsələri bir müddət Puls Rəsulun öhdəsində olduğu üçün bu kilsələrə Rəsulu kilsələri də deyilmişdir. Katoliklik Məsihi məzhəblərinin ən qədimidir. Ortodoks məzhəbi 11-ci əsrdə, protestantlıq isə qeyd etdiyimiz kimi 16-cı əsrdə meydana gəlmişdir. Katoliklər inanırlar ki, onların əqidələri xalis məsihiyyət ünvanı ilə tanınır və onların kilsələri sair kilsələr üçün bir mehvər, mərkəziyyət təşkil edir. Bu əqidənin formalaşmasında başqa bir məqsəd də Romanın sair məsihi təbliğat mərkəzlərinə nisbətən mərkəz olması idi. Həzrəti İsa'nın rəsullarının dəvətindən başlayaraq İskəndəriyyədə, Yerusəlimdə, Antakiyada, Konstantinopolda və Romada yaranan 5 böyük məsihi mərkəzləri arasında Roma kilsəsi imperatorluğun mərkəzində yerləşdiyinə görə bu kilsə digər kilsədən üstünlük qazandı. Hətta Konstantinopol kilsəsi yarandıqdan sonra Roma kilsələrinin üstün olmasına daha çox təkid olunurdu. Buna görə də Roma kilsələrinə bağlı olan və onun nəzarəti altında olan və fəaliyyət göstərən katolik kilsələri özlərini digərləri üçün mərkəz hesab edirdilər. Katolik kilsəsinin lideri Papanın ixtilaf və çəkişmələrin həll edilməsində, xüsusilə 2-ci, 4-cü əsrlərdə Məsihi dünyasına baş verən əqidə ixtilaflarının həll olunmasındakı rolu, həmçinin rəsulların etiqadnaməsinin yazılması Papanın və kilsə aparatının digər kilsələrə nisbətən öz mövqeyini gücləndirməsinə gətirib çıxardı. İmperatorluğun mərkəzi Konstantinopolda köçdükdən sonra Romada
Papanın aparatı öz iktidarını Məsihiyyət aləminin ruhani mərkəzi ünvanı ilə daha çox aşırı etməyə və imperiyanın digər dini mərkəzlərinə qələbə çalmağa nail oldu. İmperatorluğun paytaxt şəhərinin Bizansa köçürülməsindən sonra qeyd etdiyimiz Xristianlığın 5 əsas mərkəzinin başçılarını patriarx adlandırmağa başladılar. Amma Roma yepiskopu bu ləqəbi qəbul etmədi və Papa ləqəbinin ona kifayət etdiyini bildirdi və bu ləqəbi özü üçün bir imtiyaz kimi qəbul etdi. O dövrdən Renesans hərəkatına qədər Roma kilsəsi Məsihiyyət aləminin bütün ictimai işlərinə tam nəzarəti ələ aldı. Amma Renesans dövründən sonra Romanın mərkəzi kilsəsi Vatikanda sadəcə olaraq katolik məsihilərinin dini, ruhani mərkəzi ünvanı ilə rolunu ifadə etməyə başladı və ictimai, siyasi işlərə müdaxilə etməkdən əl çəkdi. Katolik məzhəbinin ən mühüm əqidələrindən bəziləri bunlardır. İlahi işlərdə müqəddəs ata və müqəddəs oğlun bərabərliyi, papanın və yepiskopların hər növ günahdan uzaq olmaları və kilsənin yeddilik təşkil edən qayda qanunlarına riayət etmək. Təxminən 14-cü əsrdə Fransa kralı 4-cü gözəl Filipin dövründə papa, yəni Romada papaların nüfuzu zəifləmiş və bunun müqabilində Fransa siyasəti, İtaliya siyasətinin üstün gəlmiş və nəticə olaraq 4-cü gözəl Filipin dövründə artıq papalığın mərkəzi Romadan Fransa şəhərlərindən biri olan Avignon'a köçürülmüşdür və 1309-cu ildən 1378-ci ilə qədər papalığın mərkəzi Fransanın Avignon şəhəri olmuşdur və həmin dövr tarixdə papaların Avignon əsarəti adlanmaqdadır. Sonradan təbii ki, yenə də papalığın o nüfuzu gücləndikdən sonra, İtaliyanın siyasəti gücləndikdən sonra, məhz 1378-ci ildə papalığın mərkəzi Avignondan yenidən Romaya qaytarılmışdır. Xristianlıqda ikinci məzhəb məhz ortodoks məzhəbidir. Ortodoks kəlməsi düzgün və xalis əqidə mənasını daşıyır. Düzgün və sahih mənasında olan orthos və əqidə mənasında olan doxa kəlmələrindən əmələ gəlmişdir. Bu firqə təxminən 1000 il bundan öncə meydana çıxmışdır və əqidə baxımından katoliklərdən bir o qədər də fərqlənmir. Ortodokslar vahid rəhbərlik məsələsini qəbul etmirlər və belə iddia edirlər ki, Roma yepiskopu, yəni Roma papası dini rəhbərlərdən biri ola bilər. Ortodoks kilsəsinin 4 köhnə patriarxından əlavə, yəni Konstantinopol, İskəndəriyyə, Antakya və Urşəlim yeni patriarxları, o cümlədən Rusiya, Serbiya, Rumıniya, Bolqaristan və Gürcüstan patriarxları da mövcuddur. Qeyd etmək lazımdır ki, Kipir, Yunanistan, Çexiya, Slovakiya, Polşa və Albaniya kilsələri də ortodoks kilsələrinə aiddirlər. Erməni xristianları da əqidə etibarilə ortodoksdurlar, amma iki məsələ Həzrəti İsa'nın ilahi və insani təbiəti və erməni dilində olan ibadət metodu ortodokslardan fərqlənir. Ermənistan xristian dinini rəsmən qəbul etmiş və öz rəsmi dini kimi elan etmiş ölkədir. Bu elə ki, bu ölkənin əfsanəvi şahı, yəni tarixdən məlum olmayan ermənilərin sahib çıxdığı hökmdarlardan biri 2-ci Tridadın zamanında təxminən miladi 301-ci ildə müqəddəs Qriqoriyanın dəvətindən sonra şah rəsmə xristianlığı qəbul etmişdir. Bu kilsənin rəhbəri Katolikosdur və onun oturduğu şəhər Ermənistandakı Eçmiyazın şəhəridir. Onların Livanın Antalyas şəhərində ikinci dini mərkəzləri də mövcuddur. İran ermənilərinin Şah Abbas Səfəvi təxminən 400 il bundan öncə Osmanlılarla sərhəd olan döyüş məntəqələrindən İranın mərkəzinə köçürmüşdür. Bu ermənilər artıq 50 ilə yaxındır ki, Livandakı mərkəzdən təlimatlanırlar və buranı öz mərkəzləri kimi qəbul ediblər. Bütün dünyada təxminən, ümumiyyətlə mənbələrə görə təxminən İranda, İranın özündə 200 minə yaxın erməni yaşamaqdadır. Ortodokslarla katoliklər arasında bəzi kəlami məsələlərdə fikir ayrılıqları mövcuddur. Ortodoksların nəzərincə müqəddəs ruh yalnız ata tanrıdan yaranır. Halbuki katoliklərin və protestantların nəzərincə müqəddəs ruh həm də ata tanrıdan, həm də belə deyək ki, oğul tanrıdan yarana bilər və onların arasındakı fərq o qədər də əhəmiyyət kəsb etmir. Eləcə də axirət dünyasında günahların yuyulması üçün xüsusi bir yerin mövcud olmasına inanmırlar. Ortodoks və katolik
məzhəbləri arasında əsas ixtilaflardan biri Ruhul Qudsi ilə bağlıdır. Ortodokslar Ruhul Qudsun tam mənada ata Allahdan əmələ gəldiyini qeyd edirlər. Halbuki katoliklərin inancına görə Ruhul Quds oğul atadan da yarana bilər. Bu ixtilaf daha böyük bir ixtilafın yaranmasına səbəb olmuşdur ki, bu da ata Allah barəsində yaranan nəzərlə əlaqədardır. Ortodokslar müqəddəs atanı müqəddəs oğuldan üstün hesab edirlər, onu bütün işlərin mənşəyi hesab edirlər. Katoliklər isə müqəddəs ata ilə müqəddəs oğulun bərabərliyini təkid edirlər. Bu iki məzhəb arasında yaranan əsas ixtilaflardan biri də kilsə və kilsə məqamlarının günahsızlığı barəsindədir. Katoliklər papanın və kilsənin ruhani məqamlarının ismətinə, günahsızlığına etiqad bəslədikləri və onları xətadan uzaq bildikləri halda ortodokslar papa və kilsə məqamlarının günahsız olduğunu rədd etməklə yanaşı, həqiqətdə Məsihi möminlərinin ümumi məzmunəsində külli halda kilsənin günahsızlığına inanmır və kilsəni xətadan uzaq hesab etmirlər. Ortodoks kilsələri ibadət mərasimlərinin yerli dillərdə icra olunmasını caiz bilir. Bunların əksinə olaraq katolik kilsələri isə yeşilliklə qeyd edirlər ki, ibadət ayinləri, mərasim ayinləri yalnız və yalnız latın dilində icra olunmalıdır. Ortodokslar keşişlərin evlənməsini caiz bilirlər. Katoliklər isə bunu qadağan edib inanırlar ki, keşiş ruhani adı ilə dünyəvi işlərə meyl etmədən uzaq olmalıdır və bir sözlə o, evlənməkdən çəkinməlidir. Özünü bir növ kilsəyə vəqf etməlidir. Kilsə məqamlarının mərtəbələri ortodoksların nəzərində belədir. Belə deyək, patriarx, keşiş, şəmmas, yəni kilsə xadimi, amma katolik kilsələrində 7 rütbə mövcuddur. Ali rütbədən ibarət olan 3 mərhələdə keşiş, şəmmas və şəmmasın muavini, aşağı 4 mərtəbədə isə qapıçı, qari, kilsə xadimi, şər və çirkin ruhların qovulmasını öhdəsinə alan şəxs. Hal-hazırda Şərqi Avropanın ortodoks kilsələrinin əksəriyyəti Balkan üzərində və Rusiyada yerləşir. Qərbi Avropa isə katolik və protestan kilsələri arasında bölünmüşdür. Üçüncü məzhəbi xristianlıqda protestant məzhəbidir. Bəzi məsihi din alimləri arasında belə bir fikir formalaşdı ki, kilsəyə və dini hakimiyyəti irad və tənqidlərin çoxu keşişlərin və din xadimlərinin düzgün olmayan əqidə və yanlış əməllərinin nəticəsidir. Həmin alimlər inanırdılar ki, kilsə xadimlərinin məntiqsiz və yaramaz rəftarları məsihiyyət dini barəsində düzgün olmayan təhrif və təfsirləri dini hakimiyyətin 10 əsrlik qaranlıq tarixini əmələ gətirmişdir. Bu dinin bu cür etiraz və tənqidlərdən xilas olması üçün dini adət-ənənələr yenidən nəzərdən keçilməli. Keşiş fikirlərinin məhsulu olan inancıları dindən ayırmaq lazımdır ki, xalis məsihi din hamı üçün aşkar olsun. Bu cür dini islahatlar cəriyanı katolik keşişlərinin kəsin etirazları ilə yanaşı başladığına görə protestanizm adlandırıldı. Etirazçı mənasında olan protestant, proetest sözündən əmələ gəlmişdir. 14-cü əsrin əvvəllərindən katolik təfəkkürü əleyhinə etirazlar və müxaliflər başlandı. 1379-cu ildə İngiltərəli John Wycliffe aşağı şəkildə kilsə rəhbərliyinin əleyhinə çıxış edərək bildirdi ki, papanın özü üçün nəzərdə tutduğu qüdrət, şəxsiyyət və etibarın dini nöqtə nəzərdən əsaslı olub-olmaması məlum deyildir. O, həmsinin çörək və şərabın Rəbbani gecə mərasimində Həzrət İsa'nın həqiqi ətinə və qanına möcüzəli şəkildə çevrilməsini inkar edirdi, inanmırdı. Ondan sonra Çexalı Jan Gus kilsənin əleyhinə çıxış edərək keşişlərin əxlaqı pozunluqlarını ciddi şəkildə tənqid etdi. Bu etirazların ən yüksək mərhələsi təbii ki 16-cı əsrdə Almaniyalı Martin Luther tərəfindən həyata keçirildi. Keşiş olan Martin Luther 95 tezisi adlı müfəssəl bəyannaməsində katolik məzhəbinin qayda qanunları ilə müxalif olan nəzərlərini yazaraq Almaniyanın Wittenberg şəhərində yerləşən kilsədən asdı. O, həmin bəyannamədə bu əqidəyə daha çox təkid edirdi ki, mövcud adət-ənənələrin və əqidələrin çoxu Məsihiyyət tarixi dövründə keşişlərin və kilsə xadimlərinin vasitəsilə əlavə olunmuş və bu, dinin haqq yoldan azmasına səbəb olmuşdur. Luther iddia edirdi ki, keşişlər tərəfindən ortaya atılan təhrifləri ortadan qaldırmaqla Məsihi dinini həqiqi yoluna qaytarmaq mümkündür. Onun ən mühüm nəzəriyyəsini nicat və qurtuluş məsələsi təşkil edirdi. O, inanırdı ki, nicat və qurtuluş ilahi feyz sayəsində iman vasitəsilə hasil ola bilər.
Qurtuluşa nail olmaq üçün imanlı olmaq lazımdır. İman da dünyada yaxşı işlər görməyi tələb edir. Bunun əksin olaraq katoliklərin nəzərinə görə nicat və qurtuluş yolu günahların bağışlanmasıdır. Keşişlər ilahi feyz və mərhəmət vasitəsi olduğuna, möminlərin dünya və din işləri onlara həvalə edildiyinə görə günahkarları etiraf etməklə Allah tərəfindən bağışlaya bilər və onların günahı paşlana bilər. Bu əqidə nəticəsində katolik kilisələrində etiraf, günahın bağışlanması və bağışlanma qəbzinin satılması dini ayinlər kimi yayılmağa başladı. Bu mərasimlə kəsin şəkildə müxaliflik edən, belə deyək ki, Martin Luther bir tərəfdən keşişlərin günahsızlığını, onların Allah ilə bəndələr arasında vasitə olmasını qəbul etmir, digər tərəfdən bu qurtuluş yolunu yaxşı əməl görməkdə bilirdi. O yaxşı əməli dünyanın abadlaşdırıcısı kimi təqdim edirdi. Luther inanırdı ki, kilisədə təşkil olunan 7 ayində yalnız təmid qüslü və rəbbani gecə Məsihi dinində mövcuddur. Digər ibadətlər isə təbii ki, katolik ruhanilərinin, alimlərinin ortaya atdığı saxta fikirlərdir. Həyata keçirdiyi islahatlar nəticəsində Vatikan tərəfindən mütədricdə ittiham olunan Martin Luther kilisədən uzaqlaşdırıldı. Lakin buna baxmayaraq Avropada protestant hərəkatı sürətlə yayılıb inkişaf etdi. Hal-hazırda da İngiltərə, Danimarka, Hollandiya, Almaniya, İsveç, Norveç, Amerika və bu kimi digər yerlərin kilisələri də protestant kilisəsi adlanır. Və həmin bu saydığımız hadisələr nəticəsində bir çox firqələr meydana çıxdı. Sonralar müxtəlif dövrlərdə bir çox islahatçı cərəyanlar da formalaşdı ki, onlar Məsihi təfəkkür və tərəfdarlarında əsaslı dəyişiklik aparma barədə belə deyə, müxtəlif təfsir və təkliflər ilə sürdülər. Bu firqaların əksəriyyəti məhz protestant firqələridir. Onların birincisi məhz kalvinistlər, yaxud da kalvinistlər adlanır. Bu firqənin əsası fransalı Jean Calvin tərəfindən qoyulmuşdur. Lutherin başçılığı hərəkat dövrü ilə azacıq zaman fasilə olan bu cərəyan İsveçrədə Kalvinin başçılığı altında meydana gəlmişdir. Kalvin Məsihi dininin əsasları kitabını yazmaqla həmin bu fikirləri ortaya qoymuşdur. O, Lutherin bəzi fikirləri ilə müvafiq və bəziləri ilə müxalif idi. Kalvin Luther kimi insanın günaha alid olmasına inanırdı. Amma onun əqidəsi bu idi ki, hər bir şəxs öz dini vəzifələrini əməl etməli, nəfsani inzibatçılığın riayət olunmasına əhəmiyyət verməlidir. Onun nəzərinə görə öz ömrünü iş-işrətdə keçirən əyyaş, rəqs etməyi, qumar oynamağı və bu kimi digər işləri təfəkkürdən, müqəddəs kitab oxumaqdan üstün sayanlar, daha doğrusu şeytanın əlində oyuncağa çevrilən şəxslərdir və eyni zamanda onlar cəhənnəm əzabına məhkum olunacaqlar. İffət və təqva kimi şərafətli sifətlərin əsaslı məntiqi vardır və onları nəzərə almaq olmaz. Daha doğrusu, nəzərə almamaq olmaz. Lutherin icazəli hesab etdiyi rahatlıq və sərxoşluğu düzgün saymayan Calvin zahidliyi, günah və çirkin işlərdən uzaq olmağı qurtuluşun əsası hesab edirdi. İkinci firqə anabaptistlər adlanırdı. Anabaptistlər katoliklərin, Luther və kolonist dəstələrinin müqabilində qərar tutmuşdular. Bütün qruplar tərəfindən təqib edilərək əzab-əziyyətə məruz qalan anabaptistlərin adının mənası ikinci dəfə təmid qüsul edənlər deməkdir. Onlara görə təmid qüsulu uşaqlar və kiçik yaşlar üçün kesəlli deyil, hətta buluğa çatanlar üçündür və təmid qüsulu onlar tərəfindən yerinə yetirilməlidir. Yəni, bunlar demək istəyirlər ki, uşaq vaxtı təmid qüsulunu qəbul edənlər bunun nə olduğunu anlamırlar, insanın kimliyini başa düşmürlər və s. Bu baxımdan az yaşlı uşaqların təmid qüsulunu qəbul etməsi keçərli deyil. Bunlar mütləq şəkildə həddi buluğa çatmalıdırlar, özlərini tanımalıdırlar və bundan sonra təmid qüsulunu qəbul edərək əsl xristiyan kimi öz dini ayinlərini həyata keçirməkdə davam etməlidirlər. Üçüncü firqə nonkonformistlər, yəni müvafiq olmayanlar anlamını verir. Kilsənin islahatçılıq cərgəsində dayanan firqələrdən biri də dediyimiz nonkonformistlərdir. Yaxud müvafiq olmayanlar firqəsidir. Bu qrupun inancına görə dövlətlər əqidə və vicdan azadlığını pozmayınca onlara qarşı üsyankarlıq etmək olmaz. Bu firqə Məsihi təfəkküründən xaricdə olan əqidələrə qarşı çıxmadıqlarına görə digər məsələlər tərəfindən kafirlikdə müttəhim olunmurdular.
Üçlü şəqidəsi ilə də müxalif olmayan nonkonformistlər öz kilsələrini tam müstəqil hesab edirdilər. Dördüncü firqə privetenlər, yaxud təmizlik sevənlər deməkdir. İngiliz protestantlarından olan bu qrup sonralar kolonistlərə qoşuldular, yəni kolonistlərə qoşuldular. Onlar 1558-ci ildə Yelizavetanın dövründə İngiltərəyə qayıdaraq Calvin təlimlərində mövcud olan zahidlik, təqva və sadə yaşamaq kimi İngiliz kilsələrinin Roma təsirlərindən təmizlənməsinə, zahiri mərasim və adət-ənənələrdən uzaq olmağa, beləcə də ilahi kəlmənin moizə və mənalarına üz gətirdilər. Kalvinistlərdən fərqli olaraq privetinlər rəsmi kilsədən ayrılmağa inanmırdılar və onların əksəriyyəti keşişlərin silsilə rütbələrini, yepiskoplar şurasını və kilsə mənsəblərini qəbul edir. Bu dəyərlərin qorunması şərti ilə islahatı qəbul edirdilər. Onlardan bir qrupu da həmin rütbə silsilələri ilə müvafiq deyildi və keşişlərin bərabərlik prinsipinə inanırdılar. Beşinci firqə kəvikirlərdir. İfratçı bir firqə olan bu firqənin əsası İngiltərədə George Parks tərəfindən qoyulmuşdur. George Parks iddia edirdi ki, o ilham olunmaq yolu ilə yəqinə çatmışdır. Onun əqidəsinə görə İsa'nın dini bir sıra kəlami üsullar və quru etiqadlarla İncili qəbul etmədən ibarət deyil, qəlbə və ruha hopmuş etiqaddan ibarətdir. Kilsəyə getmək, rəsmi keşişin sözlərinə qulaq asmaq, adi duaları təşkil etmək yolu ilə həqiqi iman hasıl olmur. İman insanın qəlbini və batinini nurlandırmalıdır. Həyat mənbəyi və feyz mənşəyi olan ilahi kəlmə müqəddəs kitabın səhifələri ilə hüdudlanmır. Onun mənşəyi Allahdır və birbaşa mömin şəxsin batininə daxil olur. Allah istədiyi şəxslərin qəlbini öz kəlməsinin məhəlli qərar verir. Paksın əqdəsinə görə ruhaninin yaxud keşişin olmasına heç bir vəsilə ehtiyacı yoxdur. Çünki Allah hər kəsi iradə etsə, heç bir vasitə olmadan onunla danışacaq. Qadın və kişi olmasından asılı olmayaraq, hər bir şəxs ilahi kəlamı eşidə bilər. Paks inanırdı ki, Allah qarşısında muti olan etiqadlı və mömin şəxslərin hamısı bir-biri ilə dost və bərabərdirlər. Onların əqidəsinə görə, məsihi dostlar hansı məclisdə olsalar, 7 ayının heç birinə riayət etməyə məcbur deyildir. Müqəddəsləri və peyğəmbərləri təqdis edib onlara hörmət göstərmək və bir növ bütpərəsli hesab olunur. 6-cı firqə pitislərdir, yaxud zöhd və pəhrizkarlıq. 17-ci əsrdə əsası Almaniyada qoyulan bu firqənin inancına görə hər bir insan həqiqi mənada məsih olmaq üçün yenidən doğulmalıdır. Buna görə də Həzrət İsa'dan yeni həyat və təzə ömür hasıl olmalıdır ki, günah vadisində ölən və Allahın nəzərində yollarını azaraq əbədi əzaba məhkum olan insanların hamısı yenidən dirilib yeni həyata qayıtsınlar. İnsanlar bu həyatı əldə etmək üçün ilahi əhdə nail olmalı, günah zəncirlərindən qurtulmalı və qəlbləri Allaha qovuşmalıdır. Qeyd etdiyimiz bu islahatlar nəticəsində pitislər kilsənin adi qada qanunlarından, dini mərasimlərindən, beləcə də kəlam və əqidə qanunlarından uzaqlaşdılar. Son 7-ci firqə Yasuilər firqəsidir. O qeyd olunduğu kimi katolik məzhəbi məsihlikdə ən qədim məzhəbdir. Ortodoks və protestant məzhəbləri də ondan ayrılmışdır. Amma bu iki parçalanmadan əlavə katolik dəyərlərinin qorunub saxlanılması üçün yaranan digər firqələr də meydana gəlmişdir. Onların ən mühümü Yasui firqəsidir. Katolik dəyərlərinin qorunub saxlanması üçün yaradılan Yasui firqəsi həqiqətdə katoliklərin dini islahatlar hərəkatında tutduğu yolu bir növ yeniləşdirmək məqsədi ilə yaradılan bir məzhəbdir. Bu dində islahat işləri aparmaq istəyənlər katolik təfəkkürünün əleyhinə hücuma keçdikləri üçün İqnatius Liulayi başda olmaqla bir qrup Yasui firqəsinin formalaşması ilə nəticələnən bir hərəkat başladı. Liulayi İspaniyanın Zadəcan sinifindən idi və bir müddət padişah sarayında xidmət etmişdir. İspaniya-Fransa arasında gedən müharibədə yaralanan Liulayi xəstə olduğu illərdə Məsihi qiptələrinin tərcümə-i halını mütaliə etməklə
təşkil dünyalı fikrinə düşmüşdü. Buna görə də öz silahını Həzrəti Məryəmin mehrabından asaraq kilsədə ibadət və nəfsini paşlaşdırmaqla məşğul oldu. Bu əməllər də sonralar Yasui firqasının dini ruhani adət ənənəsinə çevrilmişdir. Liulay müxtəlif səfərlər edərək özünə tərəfdar və şagirdlər topladıqdan sonra 1524-cü ildə İsa'nın yoldaşları adlı hərbi təşkilat yaratdı. Bu öz nəzərinə görə kafir və yolunu azmış müsəlmanlara qarşı müharibəyə başladı və bu yolda həddən artıq cənfəşanlıq göstərdi. Bu firqənin təşkilatı tamamilə hərbi sistem şəklində idi. Burada onu qeydsiz şərtsiz ona geçiş şəxsiz inananlar, onun yolunu gedənlər toplanırdı. Onlar icazə verilməyən, hər növ xoşa gəlməz işləri məhfi şəkildə və bəyənilən və düzgün işin müqəddiməsi olduğu halda caiz bilirdilər. Bu firqənin nəzərində ümumi prinsip hər bir yəsui fərdin özündən yüksəkdə duran şəxsə tam sədaqətlə və kamil şəkildə itaat etməsi idi. Onların cərgəsində daxil olan hər bir yeni şəxsə 4 həftə ərz müddətində bir sıra ruhani, mənəvi təlimlər öyrədilirdi. O heç bir qeyd və şərt olmadan o məmuriyyət yerində, hətta uzaq ölkədə olsa belə hazır olmalı, ardıcıl və müntəzəm sürətdə öz gördüyü işlər barədə özündən yuxarılara vaxtı-vaxtında məlumat çatdırmalıdır. Yasuilər firqəsi vurduqları bu təşkilat rütbələr silsiləsi və düzüvlərdən aldıqları ağır iltizamlara görə müxtəlif məntəqələrdə böyük işlər görür və belə deyə də özlərindən yuxarı olan liderlərinin dediklərini canla başla yerinə yetirməklə məşğul edirlər. Onlar təbliğatçılar göndərməklə Asiyanın özqan yerlərində, xüsusilə Çin, Yaponiya, eləcə də Afrikada çoxlu uğurlar əldə etmişdir. Və məhz bunların əsas məqsədi katolik fikirlərinin möhkəmləndirilməsi, papanın nüfuzunun artırılması və bir növ digər ruhanilərin, dindarların papanın dediklərinə canla başla tabi olmalarına qulluq etməkdən ibarət olmuşdur. Bugünkü dərsimiz bu qədər. Gələn dərslərdə görüşmək ümidi ilə. Və salamu aleykum və rəhmətullah.